Bakı şəhəri Nizami rayon sakini Çingiz Məmmədov Kanal 13-ün müxbiri Teymur Kərimovla söhbətində bildirib ki, 2014-cü ildə AŞİD əl sahibdən qanuni şəkildə ev alıb. Sənədləşmə vaxtı AŞİD əl sahib bildirib ki, hər şey qaydasındadır. Evə köçdükdən sonra məlum olub ki, 946 manat qaz borcu var. Çingiz Məmmədov iddia edir ki, hər ay qaz üçün karta pul köçürəndə borcunu oradan çıxırlar. Nizami rayonu qaz dərəsi dələduzları mənim güya ki qazda 926 manat boş yazıblar. Məni şəhər böhtanə salıblar. Xahiş edirəm bunu götürəsiz, bu şəhər böhtanı məsuldur mən. 2014-cü ilin fevralın 26-sında biz yataqxanada bir otaqlı mənzil almışıq. Biz alan vaxtı mənzil sahibi bizə qaz idarəsindən arayış və smart kartı təqdim etmiş ki, heç bir borcu yoxdur. Mən də gəlim onu qaz idarəsində yoxlatmışam ki, həqiqətən deyiblər yoxdur borcu. Üstündən 2 il 10 ay keçəndən sonra mənim 926 manat borcum olduğu ortaya çıxıb. Bunu necə hiss elədiniz ki, sizin 926 manat borcunuz var? Mən onu biləm ki, orada oturan qaz idarəsində işləyən Nizami rayonunun qaz idarəsi, hamısı dələduzlardır. Yəni necə bildiniz ki, sizə borc? Pul ödədi 8 manat, 4-ü silindi. Mən də gəldim qaz idarəsinə ki, bu nə haqqı hesabdır? Mən niyə görə pulumu silindi? Mənə bir-bir borcum olduğuna çıxarış təqdim etdilər. Ki, sən bir-bir borcum var. Dedim, qadan qalın, mən bu ev alanda mənə arayış verirəm qaz idarəsinə. Özüm də gedib yoxlatmışım yerində. Yəni, bu harda? O borc 2013-cü ildə olduğu. Məndən əvvəlki adamı güya borcudur, mən ödəməliyim. Mən yoxlatdım borc zaten dedi, yoxdur smart kartda mənə təqdim olundu, arayış da. Orada da soruşdum. Qızdan yoxladım, yoxladım, həndə mən yolladılar, körpünün yanında bunların idarəsi var, orada, deyir, inəmsə, ged orada da yoxladı. Getdim, orada yoxladım, dedə, heç bir borcu yoxdur. İndi üstünün kilona keçəndən sonra bu dələduzlar, deyir, orada işləyənlər hamısı. Onlar həmən evyəsi dələduz kimi mənə qələmə verdilər, deyir, ola bilsin, printerdən çıxardıb, arayışı sayı gətirib verib. Deyir, amma siz verirsiniz bu arayışı. Mən yazılı surətdə sənədlərlə Azəri Qaza baş idarəyə müraciət etmişəm, ərizə vermişəm. İndi ərizənin bir aydan vaxt keçməsə baxmayaraq, mən nə ora zəng eləyə bilmirəm, nə məni o qapıda deyənim buraxmır, qalxıb bunu aydınlaşdıran, bu hardan yazılır, qalmışam mahmətlər. Yəni, dəqiqləşdirə bilmirsiniz ki, bu... Yox, sözümü demək yer yoxdur. Özü başına alaq hər yerdə. Bəs qəbula getmişsiniz mi? Hə, əlbət gedirəm, orada axıran deyən, o mən buraxmır. Deyə telefonla zəng elə, olan nömrələrdə işləmir, yalancı nömrələrdə verdiklərini. Siz də yoxla bilərsiniz, qutan bax, nömrə al, qutana. Bax, yığın, evdən, cibdən nə deyirsiniz, yığın, yoxlan, yığın cavab verir mi? Yığırsınız, nə deyir? Robot götürür, mahnı çalır, sonra da adı boyu gedir. Yəni, dəhərəndə bunu... Haa, mən 20 gündə hər gün zəng elə, məsələmi pozuram. Amma getmişsiniz də həmən yerə. Hə, iki dəfə getmişim, mən buraxmıram, nə qəbula, nə zəng edəm. Nə səbəb gətirib buraxmıram yəni? Deyir, buranın qanunları belədir. Belə qorulub, buranın qanunları, qapıda duran, orada duran, deyir, buranın qanunları belədir, buranın qanunları belə qorulub. Necə qorulub yəni? Ödən ölçünə, sözünü deyə bilmirsən, partiya-partiya qalqaraqda. Nə zəng edir sözünü deyə bilmirsən, nə qəbula buraxmırlar. Qalqaraqda. Ödə, bula sənin şəhərləsinin dələduzlar. Sən də ödə. O, bir dənə ərzə orada, ərzə götürən yer var. Bir ocağızı, o deyil, mən borcumu ödədim. Bu telefon nömrəsi, ged ora sözümdür. Orada telefon nömrəsi işləmir. Götürmür, işləmir. Bir ərzə verinə getmişəm, iki dəzə sonra. Mən sözüm demək adam tapa bilmirəm orada. Bir orada Diyanan oğlandır, hansı ki, bıraxır zaman. O da mənə bıraxmır. Nə görüşə bıraxmır, nə də telefon nömrəsi mənə göstərdir. Deyirəm, ki, bu zəng getmir bura, bu yalan nömrədir. Bəs bu Nizami rayon qaz istismar idarəsinə deyirsən? Hə, o deyirsən, ödəyəşdən bu, deyir, gedəşdən məhkəməyə verəşdən, deyir, ora 500 manat vəkilə verməlisən, get, gər, bezəyirsən, onu sana ödəmək sərf edir. Mənə ağıl verir, ha, qazlar, dələduzlar. Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.